Salam, hər vaxtınız xeyr olsun. Gün Aslıvaya baxırsınız. Studiyada Aynur Zahid. Əvvəlcə fevralın 1-i Hicri Şəmsi təqvimi ilə Bəhmən ayının 12-sinə olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Qərb Azərbaycan əyalətində dövlət məmurları həbs edildi. Qatarlarda məcburi hicab qaydalarını pozanlara qadağa. Xərçən xəstəliyinə yoluxanların sayı artdı. Birləşmiş Ştatlar Yemen huslarına məxsus puaları vurdu. Milli Məclisin sədri Avropa ölkələrinin parlamentlərinə çağırış etdi. İndi isə daha ətraflı Güney Azərbaycanın hüquqları üzrə aktivist Kərim İsmailzadə 2022-ci il hərəkatında İran hakimiyyəti tərəfindən öldürülmüş Aylar Həqqinin atası ilə görüşüb. İsmailzadə görüşdə Ayların ölümünü anıb və atasına təskinlik verib. Aylar bütün Azərbaycanlıların balasıdır. Onun adı hər bir Azərbaycanlı üçün fəxirdir. Əgər Aylar indi sağ olsaydı, həkim titulu ilə təbiblik edirdi. Ancaq Azərbaycanın igid qızı azadlıq yolunda mübarizə və şəhid olmağı üstün tutdu, deyə İsmailzadə vurğulayıb. Həkimlik fakültəsinin tələbəsi olmuş Ayların atası isə qızının öldürülməsində məsuliyyət daşıyanların tanınıb cəzalandırılması üçün bütün müvafiq qurumlara müraciət etdiyini, ancaq şikayətinə baxılmadığını deyib. O, həmçinin azadlıq yolunda şəhid olanların xatirəsini yad edib və bu yolda ədalət bərpa olunana dək dayanmayacaq. Xatırladaq ki, Məlikan rayonu sakini Aylar Həqiqi Məliki 2022-ci ildə başlamış Qadın Yaşam Azadlıq Hərəkatı zamanı Təbriz şəhərində eyləmlər keçirilən vaxt 2022-ci ilin noyabr ayının 16-sında hakimiyyətin baskı məmurları tərəfindən birbaşa ateş açılmaqla öldürülüb. Qərbi Azərbaycan əyalətinin Urmiya şəhərində korrupsiyada ittiham olunan bələdiyyə idarəsinin 9 məmuru həbs edilib. Bu barədə əyalətin baş hakimi Nasir Ətabati məlumat verib. O, bununla yanaşı 12 məmurun həbs edilməsi barədə qərar verildiyini bildirib. Qeyd edək ki, Beynəlxalq Şəffaflıq Təşkilatının yaydığı hesabata əsasən İran ən çox korrupsiyaya uğramış ölkələr arasındadır. Hesabata görə dünyanın 180 ölkəsi arasında korrupsiyaya görə İran 25 balla 147-ci yerdədir və dünyanın ən korrupsiyalaşmış ölkələrindən biri hesab olunur. Şərqi Azərbaycan əyalətində xərçəng xəstəliyinə yoluxma halları əvvəlki illərlə müqayisədə daha da artıb. Bu barədə Təbriz Tibb Elmləri Universitetinin rektor müavini Hüseyn Həqqayı açıqlama verib. Bildirilib ki, döş, prostat, mədə, kolorektal dəri, axciyər, sidik kisəsi, qalxana bənzər vəzi və qan xərçənginə yoluxma sayında artım qeyd alınıb. Həqqayı xərçəng xəstəliyinə yoluxanların 49%-nin qadınlar, 51%-nin isə kişilər olduğunu deyib. Onun sözlərinə görə hazırda ölkə üzrə xərçəng xəstələrinin sayı 141.641 nəfərdir. Qeyd edək ki, son statistikaya görə İranda hər il 55.000 nəfər xərçəng xəstəliyinə yoluxduğuna görə həyatını itirir. Bununla yanaşı son 30 il ərzində ölkədə 50 yaşdan aşağı vətəndaşlar arasında xərçəngə yoluxma hallarının 80% artdığı deyilir. Güney Azərbaycanın Həmədan şəhərində ictimai nəqliyyat çatışmazlığı böhran həddinə çatıb. Bu barədə Şəhər Şurasının Nəqliyyat Komissiyasının başçısı Mehdi Heydəri deyib. O, hazırda Həmədan şəhərində 400 avtobus çatışmazlığı olduğunu, köhnəlmiş avtobusların marşrutdan çıxarılacağı təqdirdə şəhərdə nəqliyyat böhranının daha da şiddətlənəcəyi barədə xəbərdarlıq edib. Bununla yanaşı, əyalətin taksi avtomobillərinin də çox hissəsinin istifadəyə yararsız olduğu bildirilib. İranda məcburi hicab qaydalarını pozanlara qarşı təzyiqlər davam edir. Bu barədə İran Dəmir Yollarının İdarəsinin baş direktoru Miyad Salidi açıqlama verib. Bu qəbildən olan məcburi qaydalar Dəmir Yolları İdarəsinə tabi olan nəqliyyat vasitələrində də icra ediləcək. O, hicab qaydalarını pozan xanımların qatarlara minməsinə qadağa qoyulduğunu deyib. Dəmir yollarının vəzifəsi bütün sərnişinlərə hörmət etməkdir. Ancaq bu hörmət qaydalara riayət edənlərə şamildir, deyə Salihi bildirib. Xüsusən son vaxtlar İranda idam cəzalarının artmasına etiraz əlaməti olaraq Tehranın evin həbsxanasında saxlanan siyasi məhbuslar aclıq eyləminə əl atıblar. Bu barədə insan haqları müdafiəçiləri məlumat yayıb. Tehranın evin həbsxanasının 6-cı bölməsində saxlanan 20 siyasi məhbus yaydıqları bəyanatda ölkədə ölüm hökmlərinin dayandırılmasını tələb ediblər. Qeyd edək ki, bir neçə gün bundan əvvəl Tehranın evin və Kərəcin Qızılhisar həbsxanasında saxlanan 61 siyasi qadın məhbusun aclıq eyləminə başlamasından sonraya təsadüf edir. Aclıq eyləmi siyasi məhbus 2023-cü il Nobel Sülh Mükafatı laureatı Zəncanlı Nərgiz Məhəmmədinin çağırışından sonra başlayıb.
İqtisadiyyat xəbərlərinə diqqət çəkək. Son günlər İran pulunun dollar qarşısında rekord həddə ucuzlaşmasından sonra ölkədə bir çox malların alqı-satqısı dayandırılıb. Xüsusən Tehran bazarında məişət texnikası, elektronika, mobil telefonlar, qızıl sikkə alqı-satqısı dayandırılıb. Qeyd edək ki, hazırda Tehranın azad bazarında hər bir dolların qiyməti 58.500 tümən civarındadır, hər bir avro isə 63.000 tümənə alınıb və satılır. İqtisadçılar yaxın günlər ərzində İran valyutasının daha da ucuzlaşacağını, bazarın iflic vəziyyətə düşəcəyini proqnozlaşdırırlar. Amerika Birləşmiş Ştatlarının Nümayəndələr Palatasının üzvlərindən 62-si İrana daha da güclü sanksiyaların tətbiq edilməsini istəyərək Bidendən İranın neft ixracatının dayandırılmasını tələb ediblər. Demokrat və Respublikaçı nümayəndələr Həmasın İsrailə həmləsini və bölgədə İranın proksi qüvvələri həmlələrinin artdığını əsas götürərək, ölkəyə güclü neft sanksiyasının tətbiq olunmasını irəli sürüblər. Bidenə ünvanlanmış məktubda həmçinin neft-kimya məhsullarını çatdıran qurumlara, neft ayırma zavodlarına bu məhsulların daxil olmasına bilərəkdən icazə verən xarici ölkə limanları və bu sahədə alış-verişləri mümkün edən maliyyə müəssisələrinə qarşı sanksiya tədbirlərinin görülməsi tələb olunub. Məktubda deyilir, bu ixracat İsrailin məhv olunması niyyətində olan Tehran üçün terrorist qrupları dəstəkləməyə həyati qaynaq törətdiyinə görə dayandırılmalıdır. Jewish Insider xəbər portalının yanvarın 31-də nəşr etdiyi məktub, demokrat nümayəndə Jared Moskowitz və respublikaçı Mike Lallerin təşəbbüsü ilə hazırlanıb və onu imzalananların çoxu respublikaçı nümayəndələrdir. Amerika Birləşmiş Ştatları Maliyyə Nazirliyi Xarici Vəsaitlərə Nəzarət Bürosu İranın Sepah və Livanın Hizbullahına maliyyə dəstək edən şəbəkəyə sanksiya qoyub. Sanksiya Sepahın qüds qüvvələri və Hizbullaha maliyyə dəstəyi səbəbindən Livan və Türkiyədə 3 təşkilata və 1 nəfərə tətbiq olunub. Nazirliyin bəyanatında bildirilib ki, bu qurumların maliyyə şəbəkələri İran istehsalı olan malları o cümlədən Suriyaya satmaqla yüzlərlə milyon dollar qazanıblar. Həmin qazanclar Sepah və Hizbullahın terrorist fəaliyyətlərini davam etdirməyə və bölgədə digər terrorist təşkilatlara dəstək üçün əsas maliyyə qaynağı olub. Türkiyədə Mira İhracat İsalət Petrol Cəmiyyəti İran məhsullarını alıb dünya bazarında sataraq qazancından müəyyən hissəsini Hizbullaha ödəyirmiş. Həmçinin cəmiyyətin sahibi və icraçı direktoru İbrahim Təllal Əlvir sanksiya salınıb. Livan Hizbullahı ilə əlaqədə olan və bu ölkədə yerləşən Yara Dəniz Daşımaları Cəmiyyəti və Hidro Qazıntı Təşkilatının kirayəsi cəmiyyəti də terrorizmə maliyyə dəstəyi səbəbindən sanksiyalar siyahısına daxil edilib. Amerikanın Maliyyə Nazirinin müavini Brian Nilsson bildirib ki, Amerika Birləşmiş Ştatları belə bir qanunsuz plan və fəaliyyətləri ifşa edib pozmağa davam edəcək. Ənsarullah hərəkatının 10 ədəd pilotsuz uçuş aparatı məhv edilib. Bu barədə Amerika Birləşmiş Ştatları Silahlı Qüvvələrinin Mərkəzi Komandanlığı məlumat yayıb. Səna vaxtı ilə saat 01:30 radələrində qüvvələrimiz İranın dəstəklədiyi Husilərə məxsus yerüstü idarəetmə məntəqəsinə və 10 ədəd kamikadze pilotsuz uçuş aparatına zərbələr endirib deyə məlumatda deyilir. Qeyd olunur ki, məntəqə və PUA-lar Birləşmiş Ştatların ticarət gəmiləri, eləcə də bölgədəki hərbi gəmiləri üçün birbaşa təhdiddir. Buna görə də onların məhv edilməsi barədə qərar qəbul edilib. Buraxılışımız davam edir. Prezident İlham Əliyev fevralın 1-də parlamentlərarası ittifaqın baş katibi Martin Çunqongu qəbul edib. Parlamentlərarası İttifaqın baş katibi Martin Çunqong Azərbaycana səfərindən böyük məmnunluq hissi keçirdiyini bildirib. Qonaq ölkəmizdə müxtəlif dinlərin nümayəndələrinin dinc şəraitdə yaşamasının önəmini qeyd edərək, Parlamentlərarası İttifaqın Azərbaycanla məkdaşlıqda xüsusi maraqlı olduğunu bildirib. Ölkəmiz haqqında həmişə yaxşı məlumatlar eşitdiyini deyən Martin Çunqong bu həqiqətlərin bütün dünyaya çatdırılmasının vacibliyini qeyd edib. Azərbaycan nümayəndə heyətinin hüquqları bərpa olunmayacağı təqdirdə Azərbaycan tərəfindən də Avropa Şurası və Avropa İnsan Hakları Məhkəməsində iştirak məsələsinə yenidən baxılacaq bu fikirləri Prezident İlham Əliyev Parlamentlərarası İttifaqın baş katibini qəbul edərkən deyib. Prezident İlham Əliyev Avropa Şurası Parlament Assambleyasında anti-Azərbaycan xarakteri daşıyan və Azərbaycan nümayəndə heyətinin etimadnaməsinin ratifikasiya edilməməsi ilə bağlı azlıq olan bir qrupun təşəbbüsünün dialoqa xidmət etmədiyini vurğulayaraq bildirib ki, bu, ümumiyyətlə parlament platformasının ənənələri ilə ziddiyyət təşkil edir. Azərbaycan nümayəndə heyətinin hüquqlarının bərpa edilməli olduğunu deyən dövlət başçısı diqqətə çatdırıb ki, Azərbaycan nümayəndə heyətinin hüquqları bərpa olunmayacağı təqdirdə Azərbaycan tərəfindən də Avropa Şurası və Avropa İnsan Hakları Məhkəməsində iştirak məsələsinə yenidən baxılacaq.
Bugün Bakı dünya ictimaiyyətindən, o cümlədən Avropa ölkələrinin parlamentlərindən Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması təşəbbüslərinə dəstək gözləyir. Bu fikirləri Milli Məclisin sədri Sahibə Qaffarova parlamentin yaz sessiyasının ilk plenar iclasında deyib. O bildirib ki, bir çox ölkələr və beynəlxalq təşkilatlar tamamilə əks mövqedən çıxış edir. Ermənistanın sürətlə silahlandırılması, parlamentlər və beynəlxalq qurumlar çərçivəsində bizə qarşı qəbul olunan qətnamələr region xalqlarının maraqlarına və sülh gündəliyinə xidmət etmir. Sahibə Qaffarova vurğulayıb ki, Cənubi Qafqazın indiki mürəkkəb dövrdə sülhə və sabitliyə həmişə olduğundan daha böyük ehtiyac var. Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini bərpa etməsi, müstəqil siyasət yürütməsindən narahat olmağa əsas yoxdur. Əksinə, müstəqil siyasət yürütmə imkanı mübahisələrin anlaşılmazlıqların üçüncü tərəflərin müdaxiləsi olmadan sadə həll yollarını tapmaq üçün etibarlı zəmin yaradır. Azərbaycan Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə həyata keçirilən humanitar mina təmizləmə əməliyyatları ilə bağlı aylıq məlumat yayıb. Anamadan bildirilib ki, azad olunan ərazilərdə yanvar ayı ərzində 40 tank əleyhinə mina, 123 piyada əleyhinə mina, 203 partlamamış hərbi sursat aşkarlanıb və zərərsizləşdirilib. Həmçinin 734,7 hektar ərazi minalardan təmizlənib. Qeyd edək ki, mina təmizləmə əməliyyatlarını Anama, Müdafiə Nazirliyi, Fövqəladə Hallar Nazirliyi və Dövlət Sərhəd Xidməti həyata keçirib. İdman xəbərlərinə diqqət çəkək. Qərbi Azərbaycan əyalətinin mərkəzi Urmuş şəhərinin şəhərdarı və Yəzdin Çadur Məliyo Ərdəkan voleybol komandalarının qarşılaşması zamanı milli şüarlar səsləndirilib. Şəhərin Durnalar Yuvası İdman kompleksində baş tutan qarşılaşmada Türk dilində mədrəsə olmalıdır hər kəsə. Azərbaycan var olsun, istəməyən kör olsun və Urmu gölündə baş verən ekoloji fəlakətlə bağlı şüarlar səsləndirilib. Qeyd edək ki, qarşılaşma Urmu komandasının 3-1 hesablı qələbəsi ilə sona çatıb. Bununla da 19 görüşdə 10 qələbə qazanan Azərbaycan komandası turnir cədvəlinin 7-ci pilləsinə yüksəlib. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Qərbi Azərbaycan əyalətində dövlət məmurları həbs edildi. Qatarlarda məcburi hicab qaydalarını pozanlara qadağa. Xərçəng xəstəliyinə yoluxanların sayı artdı. Birləşmiş Ştatlar Yəmən husilərinə məxsus puaları vurdu. Milli Məclisin sədri Avropa ölkələrinin parlamentlərinə çağırış etdi. Belə, hörmətli tamaşaçılar, bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidi ilə salamat qalın.